Bu güncə Ana Prezidenti İlham Əliyevin rəhbərliyi altında daim diqqət mərkəzində saxlanılan sahələrdən biri də ölkəmizdə yol infrastrukturunun yaxşılaşdırılması istiqamətində həyata keçirilən tədbirlərdir. Bunu dövlət başçısının respublika və yerli əhəmiyyətli yolların yenidən qurulması, ən uca Qardağ şəhərlərinə belə yeni yolların çəkilməsi ilə bağlı imzaladığı çoxsaylı sərəncamlardan da aydın şəkildə görmək olar. Sevindirici haldır ki, paytaq Bakıda eləcə də digər şəhər və rayonlarda bu sayıda görülmüş işlər Qazaqda da uğurla yerinə yetirilir. Ölkə prezidentinin qayğısı sayəsində Sonellə rayonun Qazaxbəyli, Orta Salahlı, Aşağı Salahlı, Yuxarı Salahlı, Kəmərli, Qosalar, Quşçuayırım, Canallı, Çaylı, Balaçaylı, Hüseynbəyli, Cəfərli, Daş Salahlı, Ürkməzli, Dəmirçilər kəndlərinə yeni asfalt yolların çəkilməsi bu sayda görülən işlərin əyani sübutudur. Rayonda uzun illər istifadə olunduğundan yararsız vəziyyətə düşən Fərəhli kənd yolunun da əsaslı şəkildə təmir olunmasına böyük ehtiyacı vardı. Kənd sakinləri tərəfindən Qazax rayonu icra hakimiyyətinin ünvanlanmış müraciəti əsasən həmin yol dəfələrlə qum çınqıl tökülərək cari təmir edilsə də, Fərəhli yolunun asfalt örtüyünün çəkilməsi lazımdır. Azərbaycan Respublikası Milli Məclisinin Beynəlxalq münasibətlər və parlamentlər arası əlaqələr komitəsi nəzdir. Millət vəkili Səməd Seyidovun Fərəhli kəndində seçicilərlə keçirdiyi görüşdə sakinlər tərəfindən kənd yolunun çəkilməsi ilə bağlı qəz arla məsələnin bu gün öz müsbət həllini tapması dövlətin və dövlət başçısının vətəndaşlara olan növbəti qayğısı oldu. Ölkəbaşçısının 10 sentyabr 2020-ci il tarixli sərəncamına əsasən düşmənlə sərhəddə yerləşən Fərəhli kəndinə yeni asfalt yolun çəkilməsinə başlanılması bir daha onu göstərdi ki, bu sayı da görülən işlər bundan sonra da uğurla davam etdiriləcəkdir. Hazırda yol yatağı 9-12 metr enində genişləndirilir və əsasın qurulması işləri aparılır. Kənd sakinlərini Fərəhli avtomobil yolunun əsaslı təmir olunması xəbərini bu gün də razılıq hissi ilə qarşılayırlar. Ölkə başçısına kənddə yeni asfalt yolun çəkilməsi ilə bağlı imzaladığı sərəncama görə təşəkkürlərini çatdırırlar. Bunu istər ölkə prezidenti İlham Əliyevə ünvanladıqları minnətdarlıq məktubunda, istərsə də hər dəfə çıxışları zamanı qeyd edirlər. Kənddə yeni asfalt yolun çəkilməsi ilə bağlı qaldırdıqları məsələnin qısa bir müddətdə müsbət həllin tapmasında aidiyyəti orqanlar qarşısında məsələ qaldırılmasında əziyyəti keçən millət vəkili Səməd Seyidova və rayon rəhbərliyinə minnətdarlıqlarını bildirirlər.